Əfqanıstanın Cəlalabad şəhərində Save the Children uşaqların hüquqlarını müdafiə edən beynəlxalq təşkilatın ofisinə silahlı hücum nəticəsində 11 nəfər xəsarət alıb. Əfqanıstanın Tolo News telekanalına istinadə xəbər verir ki, bu barədə yerli hakimiyyət məlumat yayıb. İnformasiyaya əsasən yanvarın 24-də səhər saatlarında terrorçu kamikadze partlayıcı qurğunu ofisin yerləşdiyi həyətin qapısında partladı. Partlayışdan sonra bir qrup silahlı əraziyə soxulub. Nangahar əyalətinin qubernatoru bildirib ki, asayiş keşikçiləri ilə terrorçular arasında atışma olub. Hüquq müdafiəsi təşkilatının ofisinin yaxınlığında isə məktəb yerləşir. Şahidlər məktəblilərin atışmadan xilas olmaq məqsədi ilə qaçdıqlarını söyləyiblər. Hadisə yerinə xüsusi xidmət orqanlarının əməkdaşları cəlb edilib.